Azərbaycan Silahlı Qüvvələrinin 2023-cü ildə həyata keçirdiyi antiterror əməliyyatı nəticəsində işğaldan azad olunan Ağdərə rayonunun Aşağı Orataq kəndində həyat yenidən canlanıb. Kənddə evlərin bərpası ilə yanaşı sosial infrastrukturun qurulması istiqamətində də layihələr həyata keçirilib. Aşağı Orataq kəndində ümumilikdə 308 fərdi ev var. Onlardan 148-i yararsız, 160-ı isə qismən yararlıdır. Hazırda 100 ev görülmüş bərpa işlərindən sonra istismara hazırdır. İl ərzində daha 60 ev əsaslı təmir və bərpa olunacaq. İşğaldan azad edilən Ağdərə şəhərində də geniş bərpa, tikinti, quruculuq işləri həyata keçiriləcək. Baş plana əsasən şəhərdə məskunlaşma ərazisi 444 hektardan 522 hektara qədər artırılacaq. Bununla yanaşı Ağdərə şəhərində 5 məktəb, 5 uşaq bağçası və peşə məktəbi də yenidən bərpa ediləcək. Şəhərdə məskunlaşan əhaliyə tibbi xidmət göstərmək üçün şəhər ərazisində 80 çarpayılıq tibb məntəqəsi də yenidən əsaslı şəkildə bərpa ediləcək. Çıldıran kəndi Ağdərə rayonunda keçmiş məcburi köçkünlərin qayıdışının təmin olunduğu yaşayış məntəqələrindəndir. Kənddə indiyədək 28 ev istismara hazır vəziyyətə gətirilib və 13 ailə 48 nəfər yaşamaq üçün kəndə qayıdıb. Bu il daha 30 evin bərpası planlaşdırılır. Ağdərə rayonunun Heyvalı kəndinə bərpa quruculuq işləri davam etdirilir. Keçmiş məcburi köçkünlərin qayıdışı təmin olunur. Belə ki, kənd 2023-cü ildə həyata keçirilən antiterror əməliyyatı nəticəsində işğaldan azad edildikdən sonra mövcud olan 126 fərdi evdən 45-i artıq tam bərpa edilib. İl ərzində daha 50 evin bərpası nəzərdə tutulur. Artıq doğma yurduna dönən 19 ailənin məskunlaşması üçün bütün zəruri şərait yaradılıb. Xankəndi şəhərində, Ağdərə və Xocalı rayonlarında bərpa, tikinti və idarəetmə xidmətinin ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri Afət Telman qızı bildirib ki, Çapar kəndində mövcud olan fərdi evlərin sayı 104-dür. Onlardan 41-i yararsız, 63-ü isə qismən yararlıdır. Evlərdən 40-ı artıq istismara hazırdır. İl ərzində daha 23 ev bərpa ediləcək. İlkin olaraq kəndə 26 ailə qayıdıb. Ağdərənin baş planına əsasən şəhərin məskunlaşma ərazisi 444 hektardan 522 hektara çatdırılacaq. 20 illik perspektiv dövr üçün şəhər əhalisinin sayının 14 min nəfər olması proqnozlaşdırılır. Baş planın konseptual sxeminə şəhər mərkəzi, fərdi və az sıxlıqlı yaşayış sahələri, çox funksiyalı və ictimai işgüzar zonalar daxildir. Bundan başqa şəhərdə terras parkı, çay ətrafı bulvar, agroturizm, sənaye və logistika zonalarının yaradılması planlaşdırılır. Ağdərə rayonunun Aşağı Orataq kəndi yenidən bərpa edilən yaşayış məntəqələrindən biridir. Böyük qayıdış proqramı çərçivəsində bir neçə gün əvvəl kəndə 31 ailədən ibarət 119 nəfər köçürülübdür. Kənddə insanların rahat yaşaması üçün bütün infrastruktur yenidən qurulubdur. Kənd elektrik enerjisi, içməli su və təbii qazla da təmin edilib. Elvin Qudratov, Həzər Həsənova, Şamxal Adıgözəlov bu gün informasiya proqramı üçün.